Son zamanlar Azərbaycan mətbuatında da belə yazılara rast gəlinir ki, sanki Rusiya Azərbaycanın maraqlarını nəzərə almağa başlayıb. Rusiya Prezidenti Vladimir Putin Aşqabadda İlham Əliyevlə görüşdə də dedi ki, tərəfdaşlıqdan məmnundur, ticarət əlaqələri artır. Lavrov Bakıya gəldi, Rusiyanın xarici işlər naziri, o da dedi, əməkdaşlıqdan məmnunuq. Hətta bir anlaşma imzalandı ki, informasiya təhlükəsizliyi siyasəti bir-birimizin maraqlarını nəzərə alacağıq. Bundan sonra Rusiyada ermənipərəst aparıcı Salaviyev Azərbaycan əleyhinə bir müsahibə götürdü, separatçılandı, nazı xarici işlərinə, sonra üzrxahlıq etdi. Yəni, bütün bunlar sanki onu göstərir ki, Rusiya Azərbaycan maraqlarını güya nəzərə alır. Amma mən o qədər də optimist deyiləm, çünki 200 illik tariximiz var Rusiya ilə birlikdə olmağa. Amma yenə də sınaqdan keçirməyin bir yaxşı testi olacaq bu günlərdə. Laçına alternativ yol fikri və inşaat da bitmək üzrədir. Və çox həyəcan verici xəbərlər gəlir Laçın və ətrafından ki, ermənilər çıxdıqları kəndləri yandırmağa başlayıblar, evlərini yandırırlar. Yəni, hətta çıxacaqda, keçən dəfə də olmuşdu, Gəlbəcərdən çıxanda bir ay uzatdılar, minalar yerləşdilər yollarda və müharibədən sonra biz yüzlərlə vətəndaşımızı itirdik. Bu işi də görə bilərlər Azərbaycan əleyhinə. Əgər Rusiya deyirsə ki, Azərbaycanla tərəfdaşlıqdan məmnundur, strateji saziş var ortada ki, ərazi bütövlən tanınması, suverenliyə hörmət. Yaxşı, onda bizim müraciətimiz ola bilər ki, Rusiya bəlkə də bu müraciət olub ki, imkan verməsinlər həmin ermənilər yanğınlar törətsinlər Laçın və ətraf kəndlərdə, yolları minalasınlar. Keçən dəfə deyirdilər ki, güya Kəlbəcərə gəlib çatmayana qədər yolları minalar. İndi ki, bu bahanə əllərində yox. Yox, bu dəfə də imkan versələr separatçılara ki, evlər yandırılsın, yollar minalansın. Bu demək olacaq ki, bəli, Rusiya yenə də üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir və biz yenə də özümüz məcbur qalacağıq həm uzun müddət o bu yeni əldə etdiyimiz yollardan da minaları təmizləyək. Amma yandırılacaqsa yəqin evləri də yenidən tikməli olacaq. Yəni nələrisə varsa götürüb gedəcək. Amma yenə də Rusiyanın sınamaq üçün əlimizə yenə də güclü bir fürsət düşüb. Görək yəni bu sınaqdan Rusiya necə çıxacaq. Amma mən yenə də optimist deyirəm, çünki Kəlbəcərdə gördük nələr etdilər. Yollar minalandı, evlər yandırıldı. Bu dəfə də sınaqdan keçirək. Görək Rusiya üzərinə düşən öhdəliyi yerinə yetirəcəkmi?